Özü təqdim edin, xahiş edirəm. Ördəmir Mərkəzi Rayon Xəstəxanasının travmatoloji şöbəsinin müdürü Seyfullah Pəmayev. Seyfullah Həkim, xahiş edirəm, xəstələrin vəziyyətinə bağlı məlumat verin, buyurun. Mərkəzi Rayon Xəstəxanasına 5 nəfər avtoqəza nəticəsində xəsarət almış xəstə gətirilib. Xəstələrin ümumi vəziyyətləri orta ağırdır. Müvafiq tibbi yardım göstərilir. Müalicə işləri davam etdirilir. Neçə nəfər xəstədir? 5 nəfər xəstə gətirilib. Vəziyyətləri orta ağırdır. Müalicə davam etdirilir.